Bu dersimizde Microsoft Office Word 2010 programına Azerbaycan dili paketinin yüklənməsi qaydasını başa salacağım. Bunun için ekranda gördüğünüz linke daxil olarak Azerbaycan dili paketini yükleyebilirsiniz. Mən artık bu paketi yükləmişəm ve ona göre de size birbaşa kompüterimle bu paketin necə yüklənməsini başa salacağım. Evvelce onu qeyd edim ki, siz ilk önce kompüterə start menüdən kompüterə daxil olarak Properties seçimini seçtikten sonra kompüterinizin neçə bitlik əməliyyat sistemi olduğunu öyrənməlisiniz. Gördüyünüz kimi mənim kompüterim 64 bitlik əməliyyat sistemindədir və ona görə də siz dil paketini yükləyəndə 64 bitlik veya 32 bitlik kompüterinizin əməliyyat sisteminə olduğu nəzərə alaraq iki seçimdən birini seçirsiniz. Və artıq paketi yüklədikdən sonra siz bu programı görəcəksiniz ve buna klik ederek Yes düyməsini basırıq ve bundan sonra Microsoft Program Təminatı üzrə əlavə lisensiya şərtlərini oxuyub, əgər razı qalsanız bu işarəni basmaqla devam et düyməsini basırıq ve quraşdırma bitdikdən sonra OK düyməsini basırıq ve bundan sonra artıq Word programına keçərək fayl vərəqinə daxil olub, buradan Option seçimini seçdikdən sonra Language alt menüsünə gedirik və burada gördüyünüz kimi Azərbaycan dili Display Language kimi həm də Help Language kimi əlavə edilmiş oldu və Azərbaycan dilinin hər iki platformada önde gelmesini, yani Word'ün Azerbaycan dilinde olmasını istəyirsinizsə, mənim etdiyim hərəkəti tekrarlayarak bu dili yuxarı getirirsiniz. Ve OK düyməsini bastıqdan sonra artık yeniden OK düyməsini basırıq ve Word programını bağlayıp yeniden açırıq. Ve artık bizim Word programımızın dil paketi değişerek Azerbaycan diline çevrildi. Bu dersimizde bu kadar. Size dil paketinin yüklenilmesi ve programa quraşdırılması kaydasını başa saldım.